Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Cəbhəçilərin məhkəmələrinin vaxtı bilindi. Cəmil Həsənlinin kitablarının satışına qadağa qoyulub. Siyasi məhbusların müdafiə mərkəzi 2018-ci ilə olan hesabatını açıqladı. İndi isə daha ətraflı. Cəbhəçilərin məhkəməsinin vaxtı bilindi. İclas Bakı Ağır Cinayətlər Məhkəməsinin inzibati binasında 7 yanvar 2019-cu il tarixində saat 12-də baş tutacaq. Bu barədə Aqil Məhərrəmlinin vəkili Aqil Layç Facebook hesabında yazıb. Aqil Məhərrəmov və digərlərinə qarşı olan cinayət işi üzrə hazırlıq iclası Bakı Ağır Cinayətlər Məhkəməsinin inzibati binasında 7 yanvar 2019-cu il tarixində saat 12:00-da baş tutacaq. Bu barədə Aqil Məhərrəmlinin vəkili Aqil Layç Facebook hesabında yazıb. Bu cinayət işində prosesə Eldar İsmayılovun sədrliyi ilə Cavid Hüseynov və Samir Əliyevdən ibarət hakim heyəti çıxacaq. Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmli, qardaşı oğlu Vidadi Rüstəmli və onlarla eyni cinayət işi üzrə təqsirləndirilən AXŞP rəyasət heyətinin üzvü Aqil Məhərrəmli, Gənclər Komitəsi Məclisinin sədri Ruslan Nəsirli və Nərimanov şöbəsinin sədri Qarabağ döyüşçüsü Babək Həsənov məhkəmə qarşısına çıxarılacaq. Aqil Məhərrəmli, Ruslan Nəsirli və Babək Həsənov mayın 25-də həbs olunub. Onların həbsi barədə Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə açıqlama yayaraq AXŞP funksionerlərini onlardan təxminən 2 həftə öncə həbs olunmuş Gədəbəy rayonunun keçmiş icra başçısı Salih Rüstəmli ilə birlikdə çirkli pul vəsaitlərini leqallaşdırmaqda ittiham edib. Uzun illərdir Moskvada bizneslə məşğul olan Salih Rüstəmlini Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları həbs etmişdi. Ona əvvəlcə narkotik saxlama ittihamı verilmişdi. Salih Rüstəmlinin vəkili ilə görüşünə, ailə üzvləri ilə əlaqə saxlamasına imkan verilmirdi. Daha sonra onun qardaşı oğlu Vidadi Rüstəmlini həmin idarənin əməkdaşları eyni ittihamla həbs etdi. Ondan sonra mayın 25-də eyni gündə AXŞP-nin 3 funksioneri həbs olundu. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi birgə məlumat yayaraq onları cinayət yolu ilə əldə olunmuş vəsaitlərin leqallaşdırılmasında ittiham etdi. İddia olunurdu ki, Salih Rüstəmli Rusiyadan AXŞP-yə pul göndərib. Həbs edilmiş cəbhəçilər də həmin vəsaitləri alıb partiya rəhbərliyinə çatdırıblar. İttihamda söhbət 412 min dollardan gedir. Lakin Rüstəmli də, cəbhəçilər də ittihamı rədd edir. Onların həbsindən şikayət verilmişdi. Yerli məhkəmələr şikayəti təmin etmədiyinə görə vəkilləri Avropa İnsan Haqları Məhkəməsinə müraciət edəcəklərini deyib. Demokratik Qüvvələrin Milli Şurasının sədri Professor Cəmil Həsənli bir sıra kitab mağazalarında müəllifi olduğu kitabların satışına qadağa qoyulduğunu deyib. Bu barədə Cəmil Həsənli özü məlumat verib. Onun sözlərinə görə kitablarını əsasən Prezidentin İşlər İdarəsinin kitab evi, Bakı Kitab Mərkəzi Rus kitab evi dükanları satmaqdan imtina ediblər. Demokratik Qüvvələrin Milli Şurasının sədri Professor Cəmir Həsənli bir sıra kitab mağazalarında müəllifi olduğu kitabların satışına qadağa qoyulduğunu deyib. Bu barədə Cəmil Həsənli özü məlumat yayıb. Onun sözlərinə görə kitablarını əsasən Prezidentin İşlər İdarəsinin kitab evi, Bakı Kitab Mərkəzi Rus kitab evi dükanlarında satmaqdan imtina ediblər. O, bunu siyasi fəaliyyəti ilə əlaqələndirir. Stat. Bir neçə il öncə Rus kitab evindən mənə zəng edib kitab evinin bağlanacağını bildirirlər və mənim orada olan əsasən Moskvada nəşr olunmuş kitablarımı geri götürməyimi istədilər. Mən kitabları geri götürdüm, ancaq mağaza bugünə kimi işləyir. Kitab evi bir il yarım öncə təmir başlaması ilə əlaqədar kitablarımı götürməyə xahiş etdilər, ancaq rekonstruksiyadan sonra onlardan bir xəbər yoxdur. Statın sonu. Professor hakimiyyətin nəzarətində olan nəşriyyatlarda çap olunan kitablarda əsərlərinə isnad etmək müəlliflərə tövsiyə edilmir. Cəmil Həsənli hesab edir ki, baş verənlər ölkədə qurulan totalitar idarəçilik və avtoritar düşüncə ilə əlaqədardır. Azərbaycanda dövlət qulluqçularının rotasiyasına vəzifə yerlərinin mütəmadi dəyişdirilməsinə başlanacaq. Bu, Prezident İlham Əliyevin təsdiqlədiyi Azərbaycan Respublikasında dövlət qulluğunun inkişafına dair 2019-2025-ci illər üçün strategiyada nəzərdə tutulub. Strategiyaya əsasən dövlət qulluqçularının potensialından səmərəli istifadə, xidməti və peşəkarlıq səviyyəsinin artırılması məqsədi ilə və dövlət orqanlarının
tələbatına uyğun olaraq dövlət qulluqçularının rotasiyası həyata keçirilməlidir. Rotasiyanın səmərə verdiyi sahələr və vəzifələr onun tətbiqi mexanizmləri qanunvericiliklə müəyyən edilməlidir. Dövlət orqanlarının rəhbərləri rotasiyadan mütəmadi istifadə etməlidir. Rotasiya zamanı dövlət qulluqçularının və onların ailə üzvlərinin sosial müdafiəsinin gücləndirilməsi və dövlət qulluqçularının regionlarda işləməyə həvəsləndirilməsi məqsədi ilə kompensasiya və birdəfəlik ödənişlər qanunvericilikdə nəzərdə tutulmalıdır. Strategiyada yer alan tədbirlər planına əsasən rotasiyanın tətbiqi mexanizmlərinin yaradılmasına dair təkliflər 2020-ci ildə hazırlanacaq. Bu işlər Nazirlər Kabineti, Ədliyyə Nazirliyi və Dövlət İmtahan Mərkəzinə tapşırılıb. Paralel olaraq dövlət qulluqçularının kariyera planının tərtib edilməsinin qanunvericiliklə tənzimlənməsinə dair təkliflər də hazırlanacaq. Eyni zamanda mütəmadi rotasiyanın aparılacağı sahələr də müəyyən ediləcək. Sənədə əsasən rotasiya olunan zaman yaşadığı regionu dəyişən dövlət qulluqçuları üçün kompensasiya və birdəfəlik ödəniş nəzərdə tutulacaq. Bugün siyasi məhbusların müdafiə mərkəzi Azərbaycanda həbs yerlərindəki saxlanma şəraiti və işgəncələrlə bağlı hesabatını təqdim edib. Bugün Müsavat Partiyasının qərargahında siyasi məhbusların müdafiə mərkəzinin Azərbaycanda həbs yerlərindəki saxlanma şəraiti və işgəncələrlə bağlı hesabatın təqdimatı olub. Tədbiri giriş nitqi ilə açan Zümrüd Yağmur siyasi məhbuslara verilən işgəncələrdən və onların ailələrinin çətinliklərindən danışdı. O bildirdi ki, müdafiə mərkəzi tərəfindən siyasi məhbuslara işgəncə verən şəxslər barədə hesabat hazırlanıb və bu şəxslər barədə hüquqi ölçü götürülməsi, onların məsuliyyətə cəlb olunması tələb olunacaq. Daha sonra çıxış edən hüquq müdafiəçisi Oqtay Gülalıyev hesabatı tədbir iştirakçılarına təqdim etdi və işgəncə verən şəxslərin siyahısını səsləndirdi. Tədbirdə siyasi fəallar, media nümayəndələri, siyasi məhbus ailələrinin üzvləri çıxış etdilər. Hesabatla bağlı, hesabat böyük hesabatdır. Mən çatacağım bunu qısaca sizə təqdim edə bilərəm. Çünki birinə hamısının təqdimisi saatlarla vaxt lazımdır. Çünki çox geniş və çox əhatəli bir alandır. Və yəqin ki, bu da ölkəmizdəki problemlərdən yəni gələn bir mənzərədir ki, ölkədə həbs yerlərində, saxlanma yerlərində və bunun ictimai siyasi müstəvidə o qədər problemlər var ki, onu bir sənət alma, yerləşdirib təqdim etmək özü çox çətin olur və onun təqdimatı da çətin olur. Amma mən istəyirəm ki, birbaşa biz keçəyimiz deməli sənətlə bağlı. Əvvəl onu qeyd edeyim ki, bu sənət hansı ki, deməli, hesabatdır. Bu sənət dayanlandırılmış hamı qeyd edəcək ki, siyasi məhbusların müdafiə mərkəzi tərəfindən hazırlanıb. Hesabatın adı, həbs yerlərində saxlanma şəraiti, mövcud vəziyyət, Azərbaycanda siyasi məhbus problemi və qarşı duran vəzifələrə dair adlanır. Hesabat daha çox iki istiqamətdə aparılıb, yəni buradakı araşdırmalar, tədqiqatlar. Birincisi, həbs yerlərində saxlanma şəraitinin mövcud vəziyyəti, ikinci siyasi məhbus problemi. Yəni, bir çox məsələlər var burada. Biz daha çox bu iki deməli, istiqamət üzrə çalışmışıq ki, bütün qeydləri, bütün məsələləri burada deməli, fokuslaşdıraq, burada yazaq. İnsanlarımızın, vətəndaşlarımızın, doğmalarımızın, yaxınlarımızın başına gətirilənlərlə hələ tarixə çevrilməyibsə, canlılığın o acılar hələ çəkilib getməyibsə, tarixin sadəcə olaraq rəqəmsal bir formatına çevrilməyibsə, biz bu hesabatda nəyi sizlərə təqdim etməyə çalışdıq? Birinci olaraq, indiyə qədər Azərbaycanda məhbusları işgəncəyə məruz qoymuş birbaşa məmurlar, mən onlara işgəncə məmurları adını şərt olaraq deyərdim, o işgəncə məmurlarının siyahısı var. Təbii ki, biz burada hüquq mühafizə orqanlarından tutaq ki, işləyən və bu proseslərdə iştirak edən insanların siyasini tutanda, tutaq ki, prokurorluq orqanlarından danışanda biz Zakir Qaralovun adını çəkməmişik. Amma biz hamımız bilirik ki, Zakir Qaralovun siyahinin başındadır. Gürcüstan da çadranı qadağan edir. İctimai yerlərdə niqab və burka taxanlar 500 dollara kimi cərimələnə bilər. Gürcüstan Parlamentinin İnsan Haqları və Vətəndaş İnteqrasiyası Komitəsində ictimai yerlərdə çadra, niqab və burkanın qadağan olunması nəzərdə tutan qanun layihəsi müzakirə olunub.
Sənədin müəllifi olan Vətənpərvərlər Alyansı Partiyasının deputatı Emzar Kvistani bildirib ki, bu cür geyimlər şəxsiyyətin müəyyən olunmasına imkan vermir və terrorçuluq təhlükəsi yaradır. Kvistani qanun layihəsindən çadıra sözünün çıxarıldığını deyib. O, bu dini geyimin qadağan olunması ilə bağlı təklifinin yanlış olduğunu qeyd edib. Parlament üzvü müxalif Avropalı Gürcüstan Partiyasının nümayəndəsi Sergo Ratyani isə deyib ki, təklif olunan qanun layihəsi insan haqları ifadə və inanc azadlığını məhdudlaşdırır. Müzakirələrdə iştirak edən Gürcüstan Müsəlmanları İdarəsinin şeyxi Hacı Ramin İgidov çadranın ictimai yerlərdə məhdudlaşdırılması müddiasının layihədən çıxarılmasını müsbət qiymətləndirdiyini deyib. Stat. Niqab və burkaya gəlincə deyə bilərəm ki, İslamda qadınların bu geyimlərdə olması qəti şərtdir. Qadın üçün vacib olan hicab şərtlərinə cavab verən libas geyinməkdir. Hicab qadının örtünməsi vacib olan bütün bədən üzvlərini tam örtməli, şəffaf olmamalı, bədənə kip yapışacaq dərəcədə dar olmamalı və nəzər diqqəti cəlb edəcək qədər əlavən və cəlb edici olmamalıdır. Bu şərtlərə cavab verən hər cür geyim şəriətdə məqbuldur. Statın sonu. Sənətin növbəti müzakirəsi yanvarın 21-nə təyin olunub. Qeyd edək ki, qanun layihəsinə əsasən meydan, park, bütün ictimai nəqliyyat vasitələrində və digər ictimai yerlərdə niqab və burkadan istifadəyə görə 500 lari, 188 dollar. Təkrar istifadəyə görə isə 1500 lari 563 dollar məbləğində cərimənin tətbiq olunması nəzərdə tutulub. Üzü bağlayan geyimlərə qadağa Gürcüstanda akkreditasiya olunmuş diplomatik korpusların əməkdaşlarına şamil olunmayacaq. Bu saatlıq bu qədər. Sağ olun.